Azərbaycan şəxsiyyətinə salam. Yadımda deyil, amma hər bir halda mənə jurnalistika ilə başlayanda bir qayda olaraq məlumatı öyrənəndə bir söz deyirlər. Yadımda deyil, niyə görə deyirəm? Çünki bu da hər halda bizim mövzumuza uyğun bir məqamdır. Həmişə deyirlər, mütləq məlumatı yoxla. Mütləq məlumatı yoxla və üçüncü dəfə də deyirlər ki, mütləq məlumatı yoxla. Bu jurnalistikanın əsasıdır. Və məhz bunun müqabilində əsl jurnalistika üzə çıxır. Amma son vaxtlar müəyyən hadisələr baş verdi ki, bunun müqabilində yalan məlumatın mətbuatda yer alması və ajiotaja səbəb olması böyük problemlər yaratmağa başladı. İstər adi oxucu üçün, istərsə də dövlətçiliyin prinsipləri üçün. Niyə bunlar hamısı baş verir və niyə görə jurnalistikada yalan məlumatı yaymaqla hansısa məqamlara çatmaq istəyirlər? Niyə? Bütün bu sualların cavablarını mənə elə gəlir ki, bugün tapa bilərik. Real intervjudə Yeni Müsavat Media Qrupunun rəhbəri Rauf Arif oldu və Rauf müəllim məhz jurnalistikada, sözün əsr mənasında, məhz mən də jurnalistikada gözümü açandan Rauf bəyi orada görmüşəm. Rauf bəy, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Aleyküm, xoş gördük, hər vaxtınız xeyir olsun. Rauf bəy, həqiqətən də niyə görə jurnalistikada bu yalan məlumatın ayaq tutub yerimək istəməsinin şahidi oluruq? Qlobal bir problemdir. Hı-hı. Bundan Trump da şikayətçidir. Amerikanın bu yaxınlarda istifaya getmiş prezidenti, keçmiş prezidenti. Hı-hı. Biz də şikayətçiyik. Mətbuatın içində olan adamların özü də şikayətçidir. Amma bir var fake news, hı-hı, saxta xəbər, düzündən qəst deməli, elementi daşımaqla yaymaq, qəstdən yaymaq. Bir də var Azərbaycan cəmiyyətində. Deməli, atmosferdən, o xəbərə, mövzuya münasibətdən asılı olaraq o həssas nöqtələrə toxunmaq üçün tiraj yığmaq məqsədi ilə bizim özümüzün həyata keçirdiyimiz xəbər siyasəti. Biz deyərkən, mən bütövlükdə milli media deməli, sahəsini nəzərdə tuturam. Bunlar, yəni, bir var siyasətə aid fake news, bir də var ki, sadəcə elə tiraj qazanmaq üçün bəziləri TikTok bəlasında like qazanması üçün, takip özlərinin deyimindən təqib qazanması üçün buna həyata keçirirlər. Olmaz, yol verilməz təbii ki. Və qəzetçilikdə bilirsiniz, qızıl düstur budur ki, bir xəbərin doğruluğu ən azı iki mənbədən təsdiqlənəndə mötəbər olur. Ən azı iki mənbədən. Bizdə isə bəzən heç mənbə olmur. Yəni, havadan xəbər yayılır. Yaxşı, bəs iki məqam var. Bir, təqibçi yıxsın, follower yıxsın, bunu başa, haradasa başa düşürəm. İkinci tərəfdən amma bir məqam da var. Peşəkar jurnalistikada öz sözünü demiş və yaxud da ki, öz sözünü dediyini özü təsəvvür eləyən şəxslərin məhz belə məlumatları yayması. Burada artıq təqibçi yaymaqdan mənə gəlir ki, söhbət gedə bilməz. Burada nəsə tamam başqa bir altyapı var. Yox, təbii ki, niyyət də var. Məkirli niyyət də var. Bəzən xoş niyyətlə belə xəbər, yanlış xəbər yayılır. Amma xəbər mühitimiz də o qədər çirklənib ki, o qədər pintiləşib ki, bəzən seçmək olmur, qalb et, çox çətin olur. Məsələn, biz artıq yalnız bir platformada işləmirik ki, YouTube platforması var, Instagramda yayılan xəbərlər var, TikTok dediyimiz kimi Azərbaycan, Çin malı artıq Azərbaycan malına çevrilib və biz TikTok-un Azərbaycan segmenti yaratmışıq və xüsusən də orduda olan, döyüşdə olan gənc əskərlərimiz, qazilərimiz, keçmiş şəhidlərimiz belə bir də görürük ki, o TikTok platformasında bayaq xeyli işlər görüblər, xeyli paylaşımlar ediblər və o cümlədən də sosial medianın digər segmenti, Facebook, Twitter və s. Bunların hamısını bir yerə cəmləyəndə xəbər yükü, onun da içərisində fake, onun da içərisində pinti, çirkli xəbərlər o qədər çoxalıb ki, bunun hansının doğru, hansının deməli, yanlış olduğunu təyin etmək mümkün deyil. Dozometr yoxdur ki, qoyasan orada qırmızı işıq yana ki, bu yanlış xəbərdir, yalan xəbərdir. Tirajlı xəbər bizim üçün illərini mediaya vermiş insanlar üçün də prioritetdir bu dəqiqə. Və o, biz də çalışırıq ki, bu böyük rəqabət mühitində özümüzün media deməli, vahidlərimizin öndə olmasını təmin edirik. Bu zamanda təbii ki, problemlər yaranır. Xüsusən də son zamanlarda həssasiyyət bilirsiniz ki, şəhidlər mövzusuna,
sonra müharibə mövzusuna, itkin düşənlərə, ermənilərlə bağlı xəbərlərə. Yəni, vətən müharibəsi və ondan sonraki periodda həssas ola biləcək, popülər ola biləcək və tirajlı ola biləcək nə varsa, hal-hazırda diqqət onun üzərindədir. Cəmiyyətin diqqəti onun üzərindədir. Bundan istifadə edir bəzən xəbər dəllalları və layiq yığmaq istəyənlər. Və eyni zamanda da mövcud hakimiyyətin çox böyük uğurla müharibə aparmış və qələbə əldə etmiş millət adına hakimiyyətin apanetləri, xarici düşmənlərimizin burada maşaları olan qurum və şəxslər bundan istifadə edirlər. Özəlliklə də, məsələn, itkin düşənlər mövzusunda bu yaxınlarda böyük bir skandal yaşandı, bilirsiniz. İndi bizim insanlar və sosial medianı izləyənlər nə bilirlər? Bilirlər ki, Rəna Kazımova adlı bir Azərbaycan vətəndaşı, iki oğlunun, Vahid və Azər adlı iki oğlunun ordudan itkin düşməsi ilə bağlı haray çəkib, fəryad edib və bu haraya, bu fəryada media heç yoxlamadan, heç diqqətə almadan, məsələn, biz vermədik o xəbəri. Gördük, vermədik. Yoxlamaq imkanımız da açıq olmadı. Çünki bizdə elə resurslar və bazı məlumatları yoxdur. Amma bütün media verdi. Üstəlik də bundan istifadə elədi. Hakimiyyətin siyasi apanetləri başladılar bunu müxtəlif YouTube platformasında çevirməyə. Necə ki, biz erməni deməli, xəbər məkanında olan analoji xəbərləri, anaların müraciətini, itkinlərin, deməli, ölmüş ermənilərin, valideynlərinin fəryadını vermirik. Özümüzün deməli, üstünlüyümüz kimi ki, baxın, gör erməni cəmiyyəti nə vəziyyətdədir. İçimizdəki və dışımızdakı ermənilər də bu cür xəbərlərin üstünə atlayırlar. Azdaxı, yoxdaxı demək olar ki. Bunu yaradan kimi, yaxud təbiyyətən özü ortaya çıxan kimi onun üzərinə atlayırlar və Azərbaycanın apardığı savaşı, savaşdan sonra itkinləri ilə bağlı, qazilərlə bağlı apardığı dövlətin möhtəşəm siyasətinə gölgə düşürmək üçün. Bunu etdilər. Amma ortaya nə çıxdı? Məlum oldu ki, yüngül vari, kiçik bir araşdırma ilə məlum oldu ki, bir, Müdafiə Nazirliyinin itkin düşənlərlə bağlı məlumat bazasında Azər və Vahid adlı Kazımovlar yoxdur. İki, ən önəmlisi və ən sensasiyonu. Bu qadının ümumiyyətlə evladı yoxdur və nəinki Azər və Vahid adında ümumiyyətlə evladı yoxdur. Və üç, və yenə də ən mühüm və sensasiyon, öz yaxınlarının verdiyi məlumata görə qadın ruhi xəstədir. Bir ruhi xəstədir, bilməyərəkdən, yaxud ona elə gələrək, cəmiyyətə verdiyi mesajı media yoxlamadan bir milli problemə çevirdi. Bundan erməni mediası da istifadə elədi. Bundan dediyimiz kimi özümüzün içimizdəki erməni xislətli, hər bir negatifdən Azərbaycanın böyük mücadiləsinə zərbə vurmaq üçün istifadə edən, bir qum dənəsindən bir gözü çıxartmaq taktikasını yürütmək istəyənlər də istifadə elədilər. Bax, burada medianın məsuliyyəti məsələsi gəlir. Ümumiyyətlə, İqar bəy, mən sizə bir məsələni deyim. Bir neçə, deməli, itkin düşənlərin valideynləri bundan əvvəl bizə də müraciət edir. Mən onu yayınlamadım. Onları yönləndirdim Müdafiə Nazirliyinə. İnstansiya üzrə. Onları yönləndirdim administrasiyaya. Axı, biz bunu yayınlamaqla nə əldə edirik? Düşməni və düşmən kimi davrananları sevindirməkdən başqa nə əldə edirik? Heç nə. Bunu ictimailəşdirməklə. Bu, o zaman olardı ki, dövlət qurumları, Müdafiə Nazirliyi, rəsmilər bu cür çağırışlara, bu cür problemlərə reaksiya verməyək. Hə, o zaman bizim boynumuzun borcudur ki, bunu böyülək, ictimai qınağa çevirək. Amma, axı, çox həssasiyyət var. Axı, biz bir əsrimiz üçün, onu geri almaq üçün, bir atanın fəryadını durdurmaq üçün 5 erməni əsrini verən dövlətik. Bir adamımızı 5-ə dəyişən dövlətik. Bunu başa düşmürük, biz hara gedirik. Bizim üçün o övlad çox qiymətlidir. Onun üçün biz 5 erməni terroristini belə dəyişdirməyə razıyıq ki, o övladımızı geriyə alır. Əgər belə bir siyasət varsa, bunu böyütməyin, bunu bir xəbər məlzəməsinə, erməni mediasının da diqqətinə
xidmətinə təqdim eləmək nə mənası var? Bu baxımdan media mən çağırış edirəm ki, bu cür xəbərləri tirajlamasınlar, verməsinlər. Gedib o qadının evindən sağdan görüntü, soldan görüntü, tort alıb kəstirib çay verməsinlər. Eyni zamanda səhiyyə sistemimizə də müraciət edirəm. Əgər bu qadın ruhu xəstədirsə, onun müalicəsi, sağlamlığı və cəmiyyətlə təmasları minimuma endirilərək hər hansı bir xəstəxanaya, müvafiq xəstəxanaya yerləşdirilməsi təmin olunmalıdır. Düşünürsünüzmü, bir ruhu xəstə bir millətin mücadiləsini, davasını bir xəbərlə, bir müraciət və çağırışla nə şəkildə təsirləndirir? Sanki iki bizim əskərimiz itib, heç bir reaksiya yoxdur, sanki. Dövlətin heç eyninə dediyi ana ortada qalıb. Ana yalvarır, ana fəryad edir, onun Azər və Vahid adında evlatları isə ortalıqda yoxdur, tapılmır. Deyilmiş, elə deyilmiş. Adam heç ümumiyyətlə yoxulmuş, qadının heç uşağı olmayıbmış, qadın da ruhu xəstəymiş. Bu baxımdan da jurnalistləri başa düşürəm. İçərlərində bir deməli, millilik var, vətənpərvərlik var, temaya hücum edirlər ki, götürsünlər. Amma çoxuna əminəm, bəli, əlbəttə ki. Azərbaycan jurnalistləri vətən müharibəsindən böyük deməli, faizlə uzaq çıxdılar. Hə. Amma indiki anda o tiraj deməli, malzəməsi materialı olmamalı. Hı-hı. Onu düşünmək lazımdır və onu yönləndirmək lazımdır. Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəhbərinin telefonu hər kəs üçün əl çatandı. Administrasiyadan Hikmət Hacıyevdən tutmuş başqa şəxslərə qədər onların telefonu, sosial media hesabları hər kəs üçün, xüsusən də jurnalistlər üçün əl çatandı. Onları o şəkildə yönləndirək. Bundan sonra da ola bilər, mümkündür. Amma yoxlamalıyıq, amma bilməliyik və imkan vermək olmaz ki, bizim möhtəşəm bir vətən müharibəsi, tarixi bir müharibəmizdən və ondan sonra keçən bu aylarda göstərdiyimiz millət olaraq ləyaqətli duruşdan bir ona zədə gələcək bir deməli, element olmasın. Buna rəayət eləmək lazım. Çox, Rauf bəhsə qalası, belə çox pozitiv nöqtəyə nəzərdən çıxış edirsiniz. Mən tam başa düşürəm sizə. Amma məndə niyə görəsə belə bir təsirat yandırır ki, məhz həqiqətən də qələmi olan jurnalist bəlkə də daha çox hansısa bizim post-müharibə uğurlarımıza zərbə endirmək üçün bu addımları atıblar. Bunu hansısa bir həmin o like və yaxud da ki, baxışsa yığmaq üçün eləmək mənim nöqtəyə nəzərindən sadə löflüyü olardı. İkinci bir tərəfdən məhz belə məsələni sən qabardırsan və dərhal da ondan həmin o siyasət dəllalları istifadə edir və son olaraq yəni biz dövlət nöqtəyə nəzərdən zərbə almış oluruq. O məqamları mən söylədim. O məqamları tək bu fakt deyil. O məqamları söylədim, amma əlimizdə bir mənalı olaraq təhqiqat olmadığı üçün bu vətənə xəyanət kimi bir şeydir bu. Azərbaycanı kiçik düşürmək üçün atılmış addımdırsa bunun cəzası olmalıdır. O əlimizdə o məlumat olmadığı üçün təxmin edə bilərik. Təxminlər iki istiqamətdədir. Bir, bunu bilməyərəkdən vətənpərvərlik hissi olduğu üçün mövzunu götürərək tirajlayırlar. İki, doğrudan da bunlar qəsdən, düzünən qəsdən həyata keçirilmiş məsələlərdir. Bir, siz burada məqamda çox bir gözəl bir cümlə işlətdiniz. Post-müharibə dövrünün nailiyyətləri. Amma bu hakimiyyətin oponentləri, bir sıra siyasi düşərgənin təmsilçiləri elə bir mühit yaratdılar ki, post-müharibədən sonra, əvvəla 3 rayonun deməli, alınması məsələsi onu kimi möhtəşəm bir hadisə kölgədə qalıb. Bu yaxınlarda bir siyasi, müxalifətin siyasi liderlərindən biri, belə deyək, müxalifət liderlərindən biri bir internet kanalında deməli, çıxış edir. Muxtar ona sual verdi ki, necə yəni 10 noyabrdan sonra biz heç nə mi almadıq, heç nə mi əldə etmədik? Dedi, xeyr, biz heç nə əldə etməmişik, heç bir torpaq almamışıq. Adam unutmuşdu. Sadəcə olaraq unutmuşdu. Sadəcə, yoxsa qərəzdən unutmuşdu. Hə. Qərəzdən. Müxbir yadına salır ki, bəs 3 rayon şaşırır. Yadına düşür. Aa, sən demə biz 10 noyabrdan, 10 noyabr ona görə oldu ki, biz əvvəla o qələbəni saxlaya bilək, qoruya bilək. Avropa bizi yenidən geriyə çəkməsin, vadar etməsin. Get hərə öz yerində dursun və status quo bərpa olunsun deyə mexanizm verməmək üçün, Minsk qrupunu dövrəyə soxmamaq üçün və Azərbaycanı sanksiyalara soxmamaq üçün. İki və ən əsası, üç rayon
Bir şehit bile verilmeden rayonların adını çekelim. Görün necə möhtəşəm seslenir. Ağdam, Kəlbəcər, Laçın. Bu üç rayonu şehit vermeden 10 noyabrdan sonra geri almışıq. Keçən il bu zamanlar bak, fevral ayının bak bu günü. Sizle biz çay içeri söhbət edilir deyirdik ki, kaş Kəlbəcəri, heç olmasa Kəlbəcəri bir geri qaytaraydı. Mən deyirdim ki, məsələ, heç olmasa yarımçıq işgal olunmuş Ağdam ve Füzulini geri alabilsek milletin ruhu biraz kalkardı. Biz 7 rayonun 7'sini de geri almışıq. BMT Təhlükəsizlik Şurasının bütün kararları. ATƏT'in Minsk Qrupu adlı formatın yaranması ve missiyası bazası olacak hadisəni həll eləmişik özümüz. Öz gücümüzə. Dayanmadan iş gedir axı. Dayanmadan oraya qayıdacaq, gedəcək əhalimizin siyahlaşdırılması, sistemləşdirilməsi, onların təşviq olunması üçün siyasətin hazırlanması, baş planın hazırlanması gedir axı. Arada olan garantiya dövlətlərin, Türkiyə və Rusiyanın deməli, rəhbər heyətləri, ordunun rəhbər heyəti, generalitet Ağdamda yerləşdi axı. Biz Türk ordusunun de yure Azərbaycana gəlişini təmin etdi axı. Bundan sonraki proseslər var axı. Ordumuzun, sənayemizin, başqa deməli, orduya ait müəssisələrimizin ayrı-ayrı köşələrində çox sayı Türk mütəxəssislər işləyir axı. Onların sayı Azərbaycanda olan Rus ordusunun sayından bir neçə dəfə çoxdur axı. Bunları açıq şəkildə demək olmur. Yekə proses gedir, qlobal. Və bu prosesin təkcə aktiv hərbi hissəsi yox. Bunun ekonomik hissəsi də gedir. Ona görə ki, iş başlasın, traktor işləsin ki, tank işləməsin. Traktor işləyən yerdə bizim sözümüz keçəcək. Bizim paramız keçəcək. Türkiyə gələcək. Türk şirkətlərini niyə gətiririk bölgəyə? İtalyan şirkətlərini niyə gətiririk bölgəyə? Digər Pakistan şirkətlərini niyə gətiririk bölgəyə Qarabağa? Niyə? Bu boyda prezident başta olmaqla dövlət bu boyda iş görür. O bu qədər şirkətlər niyə gəlir sizcə dünən müharibə gedən meydanlara? Niyə ora yerləşdirilir? Bir də onlar revanş eləyə bilməsin. Revanş eləyərsə qarşısında İtalya şirkətini. Artıq beynəlmiləşmiş bir deməli, mega projeni görsünlər. Pakistanı, Türkiyə şirkətlərini, hətta Rusiya şirkətlərini görsünlər deyə. Yəni, o qədər gözəl, o qədər möhtəşəm bir iş gedir ki, bunun ama her gün çıkıp izahatını vermek olmuyor. Aktiv muharebe gitmir ki. Hansı rayonu aldık, hansı kendi aldık diye biz cemaatimize müraciət edelim. Onları sevindirerek, ruhlandırarak. Bu məqamda inan məqamıdır. İnan mərhələsidir. Muharebede inandığın kimi post muharebe dövründe de inanacaksan, devam edeceksen ve Qarabağ'a möhtəşəm qayıdışın, dönüşün o möhtəşəm anlarını gözleyeceksen ben de gözlüyorum. Yəqin siz getdiniz, gəldiniz, bizim əməkdaşlar da getdi. Mən də o möhtəşəm anları gözləyirəm və onları iplə çəkirəm. Bilirəm ki, günlər qaldı. İnşallah. Minnətdaram Sərov bəy, çox sağ olun, uğurlar. Sağ olun, təşəkkür edirəm. Atam çox sərt adam idi, amma bütün bunların hamısına baxmayaraq, o mənə demişdi ki, hansısa bir səhvi elədinsə, bunu başa düşdüm. Amma o səhvdən sonra mütləq bacarığın olsun, üzr istəməyə də elə, üzr istə. Və təbii ki, mən bunu hələ indiyə kimi həyatı keçirdirəm. Bəli, jurnalistikada hansısa bir səhvi eləyə bilərik. Başa düşüləndə. Amma ondan sonra özündə cəsarət tapıb üzr istəyə bilsin. Bax, bu olacaq həqiqətən əsl peşəkarlıq. Salamat qalın, əsas odur.